Elton ve Abbas onlar kamerası karşısında səs-küy yarattılar. Vəziyyət o yerə çatdı ki, ağız deyiləni qulaq eşitmədi. Abbasdan bir mahnı oxumuşam, müəllif Hüquq Abbasdır, mahnısı sözləri aranjmanı hamısı hazırdır. Uzun məsələdir, bunu tanışdırmayın, bunu ayrı mən səni sevirəm, xəbərin varmı? Mahnı səndə aranjman hazırdır, xahiş edirəm, onlara təqdim elə. 5 ildir. 5 ildir. Onlara ver səsini. Belə uzadırsan Abbas. Mən? Ondadır, mənə bir dən siz deyək. Yox, deyirəm oxuyub, 5 il bundan qabaq mahnını, o cür mahnını. Onlar siz təqdim edəsiniz ilk dəfə. CD ondadır, yəni aranjman hamısı ondadır. Hamısı özündədir, özünə də vermişəm. Ya ondadır, ya bu sürücü avadanlıqlarına bu adamdan çox pul xərcləyən olmaz Azərbaycanda. Şəxsən, biri var adam həvəsi olar. Çox pullu müğənnim. Yox, yox, Abbasın pulunu sayanlara qoy, demək istəyirəm ki, o halal zəhmətinə qazanır. Xahiş edirəm, pulunu saymayın. Mahnı qalmaqalını kənara qoyub, keçirik Abbasın bilmədiyiniz tərəflərinə. Yaxşı maşın sürür, yaxşı vəsəbət sürür. Yəni, nərddə bir adama aman vermir də. Biləsən də bu. Bütün bunları sevilən məşhurlar Türkvizyon Bala Musiqi Yarışmasının seçim turu zamanı etdilər. Bala Türkvizyon seçimi başladı. Onlar da... Dörd həftə davam edəcək yarışmanın qalibi Azərbaycanı Türkiyədə təmsil edəcək. Bu cür istedadı bu dərəcədə bilmirdim. Çünki bundan öncə də mən izləyirdim, görürdüm. Hamısının bir-birindən belə gözəl səsi, bir-birindən gözəl çıxışları olur. Adam biraz çaşbaş qalır ki, artıq bilmirsən yəni hansını seçəsən. Xəm, sizə çətin olmadı? Yox, mənə çətin olmadı. Yəni, mən bu dəfələrlə olub ki, uşaq müsabiqələrində münsif olmuşam. Mən həmişə demişəm, Azərbaycan torpağı istedadlar yetişdirir. Yəni ki, hansı çıxıbsa bizi təəccübləndirib. Xəm, Türkiyədən gəlib. Geldim. Evet, Türkiye'den geldim. Azerbaycan'ın Sesi Bala Türkvizyon yarışmasında seçim yapmak için Türkiye'den geldim. Çok güzel sesleri dinledik bugün. Çok güçlü sesleri dinledik. Bu kadar büyük yetenekler işiteceğimi tahmin etmiyordum açıkçası. Rəqabət başladı. Maraqlı, maraqlı dəqiqələr başladı. Məndə artıq təcrübə var, rahat özümü hiss edirdim. İlk dəqiqələrdə mən Abbasda həyəcan hiss elədim, başladı həmən danışmağa. Adın nədir, neçə yaşın var, harada oxumsan, neynəmsən, nə? Mən başa düşdüm ki, ilk dəfə məndə də belə idi. İlk dəfə gələndə panik atak var idi məndə. Panik atak bilirsiniz də nədir? Yəni ki, məndə o var idi. Seçimlər zamanı hər kəsi təəccübləndirən isə yarışmaya qatılan Eltonun qızı Nuray oldu. Yolda gələ-gələ deyirəm Nuray, həyəcanlanasansa istəyirsən oxuma. Deyir, ata var həyəcan biraz, amma oxuyacam. Sağ olsun, oxudu. Abbas əmsi də bax buradan gəldi. Allah saxlasın, Allah saxlasın. Bəyat edin mənim, ya bu da tvay rüqsə olaraq. Dəstəklədim. Nuray deyəsən, Abbas əmsini duet oxumaq istəyir artıq. Bəli, mən qəbul edirəm, bəli. Hünərim də qəbul edirəm. Balaca istedadlar arasında daha bir seçilən iştirakçı isə, bax bu balacadır. Sən adın nədir? Nuray. Sən də Nuray. Neçə yaşın var? 5. Bura niyə gəlmirsən? Ki, oxuyacaqdım da. Dedilər ki, çox qəşəngsən. Çox qəşəngsən dedilər, yoxsa qəşəng oxuyursan dedilər? Qəşəng oxuyursan dedilər. İstəyirəm ki, qalib ol. Artıq yayıma başlayan, istedad axtarışında olan Türkvizyon Bala yarışmasını hər şənbə saat 18:30-da baxdıqca baxılan ATV-də izləməyi unutmayın.